Balakən şəhərinin Qaradıl kəndində fındıq bağı satışa çıxarılır. Yan tərəfdən tikanlı sim ilə hasarlanmışdır. Fındıq bağının torpaq sahəsi 1 hektar 10 sotdur. Daxlan bağdır. Tomalar arası 7 metr məsafədən əkilmişdir. 115 toma fındıq ağaçları var. İçərisində, yəni qaxalı da var. Gözətçi üçün yəni quraşdırılan qaxaldır. Əkin üçün torpaq sahəsi ayrılmışdır. Yeri şumlanmışdır. Hal-hazırda qardal əkiləcək. Qeyd etdiyim kimi hər tərəfi tikanlı məhdillərə hasar alınıbdır. Gördüyümüz maşın yoludur. Sağ tərəfdə göstərdiyim həmin fındıq bağıdır. Yəni bağ içəridə deyil. Tam yolun kənarında yerləşir. Yer, bax, qupçalıdır. Qiyməti 22.500 manata təklif olunur.